Narkotiklərin qanunsuz dövriyyəsində təqsirli bilinərək məhkum edilən Cavid Babaşov barəsindəki hökmdən verilmiş apellyasiya şikayətinə baxılıb. Sumqayıt Apellyasiya Məhkəməsində araşdırılan iş üzrə qərar elan olunub. Hakim Elman Əhmədovun sədrliyi etdiyi məhkəmə heyəti ittiham olunan şəxs barəsindəki hökmün dəyişdirilməsi üçün əsaslar olmadığı qənaətinə gəlib. Bunu nəzərə alaraq Cavid Sumqayıtlının şikayəti rədd edilib. Xatırladaq ki, Cavid Babaşov bir il əvvəl Sumqayıt şəhər polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Rəsmi məlumata görə onun üzərinə baxış keçirilən zaman 206 gram narkotik vasitə, heroin və elektron tərəzə aşkar edilib. Cavid Babaşova Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə ittiham elan edilərək barəsində həbs qəti imkan tədbiri seçilib. Cinayət işi Sumqayıt Ağır Cinayətlər Məhkəməsində araşdırılıb. Məhkəmənin hökmü ilə Cavid Babaşov 7 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Cavid Babaşov Cavid Sumqayıtlı adı ilə məşhur olan meyxanaçıdır.